Salam, bugün mən keks hazırlayacağam. Çox asan bir keksdir. Evdə olan ərzaqlardan, əlinizin altında nə var ondan hazırlamaq lazımdır. Bunun üçün götürmüşəm qatıq, yumurta, pesoq, vanil, un, bir çimdik duz atacağam. Duru yağ və qida üçün lazım olan çayını soda dediyimiz soda. Əvvəlcə 2 dənə yumurtanı bura sındırmışam, kökürük. Üzərinə 4 xörək qaşığı qədər pesoq əlavə edib bunu yaxşı-yaxşı qarışdırdıq. Bunu qarışdırdıqdan sonra qatığımıza hardasa yarım çay qaşığı soda əlavə edəcəm. Soda burada qalıb. Gözləyəcəyik qatıq biraz qıcqıran kimi, qalxan kimi olsun və bunu hələ də qarışdıracağıq. Qatığımız gördüyünüz kimi köpəşidir. Bunu bura əlavə edirəm. Sonra burada məndə hardasa 200-250 qram ələnmiş undur. Ona bir paçka vanil əlavə edirəm. Belə qarışdırıb bura əlavə edəcəm. 2 xörək qaşığı qədər duru yağ. 1 çimdik duz və unumuzu yavaş-yavaş belə əlavə edib xamırımızı qatacağıq. Qarışdırırıq. Qalan unumuzu da əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Xəmirimiz elə alınmalıdır ki, duru şəklində olmalıdır. Belə bir baxıb görürsüz, belə bir duru məhlul alındı. Mən indi bu keksimizi, mənim belə fərqli-fərqli ölçüdə olan keks qablarım var. Onların hər birisi üçün belə yağlı kağızdan kəsmişəm. Belə içərisinə qoyub bu məhluldan ora dolduracağım. Bunun içərisinə yenə bu yağlı kağızdan belə qoyuram və bu qarışıqdan bunların içinə yarısına qədər doldururam. Hər birini belə yağlı kağız qoyub doldurub hazırlayıram. Gördüyünüz kimi mən bu xamırı doldurdum belə formalara. Məndə fərqli-fərqli formalardır. Əvvəlcədən duxovkanı qızdırmışam. Hardasa 180 dərəcədən göndərəcəm. Bir 25-30 dəqiqəyə hazır olacaq və sizə hazırını göstərəcəm. Keksimiz hazırdır. Üzərinə şəkər pudrası əlavə edirik. Əgər videom xoşunuza gəldisə, kanalıma abunə olmağı unutmayın. Sağ olun.